Ötən ilin sentyabrında Şəkinin Başşabalıd kəndində polislərə müqavimət göstərərək onlara xəsarət yetirən Mahmudov və Quliyevə hökm oxunub. Qafqazinfo'nun məlumatına görə onlar Cinayət Məcəlləsinin 315 və 128-ci maddələri ilə təqsirli bilinib. Şəki rayon məhkəməsində oxunan hökmlə 36 yaşlı Turala 1 il 6 ay 27 yaşlı Rəşidə isə 9 ay müddətinə həbs cəzası verilib. Araşdırmalar zamanı məlum olub ki, həmin şəxslər sentyabrın 21-də Başşabalıd kəndində toyda yeyib içiblər. Daha sonra Tural sərxoş halda həmkəndlisini ölümlə hədələyərək ona hücum edib. Həmin şəxsin polisə məlumat verməsindən sonra Şəki rayon polis şöbəsinin istintaq qrupunun üzvləri, növbətçi hissənin sürücüsü, polis baş serjantı, cinayət axtarış bölməsinin əməliyyat müvəkkili, polis kiçik leytenantı və təhqiqat bölməsinin təhqiqatçısı polis kapitanı saat 20:00 radələrində Başşabalıd kəndinə gəliblər. İttihama görə onlar Turalın yerini müəyyən edərək saxlamaq istəyərkən həmin şəxs məni burdan 40 polislə apara bilməyib. 3 polis nə edəcək? Deyərək müqavimət göstərib. Bu zaman ona Rəşid də kömək edib. Onlar polislərə hücum edərək zərbələr endiriblər, həmçinin paltarlarını çırıblar. Polislər Turalı tutaraq maşına salmaq istədikdə, o, polis əməkdaşının əlini dişləyərək xəsarət yetirib və kənddəki çaya doğru qaçaraq uzaqlaşıb. Daha sonra həmin şəxslər tutularaq polis şöbəsinə gətirilib və barələrində cinayət işi açılıb.